Niyə Bakı İstanbul Liseyini seçməliyik? Biz təhsil sistemində şagirdin özündən başlayırıq. Mənim özüm də valideynəm və mənim evlatlarım da bu təhsil deməli ocağında təhsil alırlar. Nə də çətinliyi varsa, yenə də onlar birgə həmin o dərsin üzərində dayanıb onun aradan qaldırırlar. İnteraktiv təhsil, bəli, biz məhz buna əsaslanırıq. Münasibətlər də o qədər gözəl şəkildə təşkil olunmuşdur ki, yenə deyirəm, o evə gəlmək istəmir. Öz övladlarına göstərdiyi nəvazişi sizin övladlarınıza göstərirlər. Bunun yeganə olmanı haradır? Təbii ki, Bakı İstanbul Liseyi.